Salam, hər vaxtınız xeyir olsun. Yenidən qarşınızdayam. Bugünkü video dərsim bölmə əlamətləri haqqında olacaq. Bəli, nisbətən sadə mövzu kimi görünsə də, fəqət çox vacib mövzulardandır. Başlayaq. 2-yə bölmə əlaməti nədir? 2-yə bölmə əlamətində sən ədədin birək sonuna baxacaqsan. Əgər ki, son cüt rəqəmlərdən ibarət olarsa, o zaman ədəd rahatlıqla 2-yə bölünür. Burada qeyd etdiyim kimi, məsələn 2566 ədədi 2-yə rahatlıqla bölünür. Niyə? Çünki bunun sonu cütdür. Məsələn 174 ədədi 2-yə bölünürmü? Bəli, bunun niyə? Sonu cütdür. 365 ədədi 2-yə bölünürmü? Xeyr, çünki sonu cüt deyil. Hani mövziyə tam aid olmasa da sorsam bəz buradan amlan qalıq nəcisidir? Əminəm ki, herkəs 1 deyəcək. İndi sizə belə bir sual verim. Düşünə bilərsiniz ki, aranızdan bəziləri düşünə bilər ki, axı niyə 2-yə bölmədə ədədin birbaşa sonuna baxıram, əvvəlinə baxmıram. Ki, əgər belə sual ağınıza gəlirsə və ya hələ bu barədə heç düşünmüyübsə, sualınızın cavabı məndə. Baxın niyə? Bu hər hansı ABC üç rəqəmli ədəddir, düzdürmü? Mən bunu onluq say sistemini açdım sizə. Əminəm deyəcəksən 100A + 10B + C. Düzdürmü? Bax bu 100A özü 2-nin bir qatıdır. Yəni 2-yə rahatlıqla bölünür və ya hələ burası cüt ədəddir onsuzdır. Düzdümü? Cüt ədəd nəyə vuranda cüt eləyir. Belə də düşünə bilərsən. Yəni bu 2-yə rahatlıqla bölünür. 10B də həmçinin cüt ədəddir və 2-yə rahatlıqla bölünəcək. Və gəldik bura C-yə. Bu C O-s edir ki, həmin bu üç rəqəmli ədəddə sonda dayanıb. Əgər ki bu C-də cüt rəqəm olarsa, yəni ki 0, 2, 4, 6, 8 olarsa, o zaman rahatlıqla bu üç rəqəmli ədədin 2-yə bölündüyünü demiş olaram. Gördünüzmü? Yəni dolayısıyla bu qaydanın hardan çıxdığı məhz buradan ortaya çıxıb. Bunu xatirinizdə saxlayın. 3-ə bölünmə əlaməti nədir? Əgər ki ədədin rəqəmlərinin cəmi 3-ə bölünərsə, ədəd o zaman 3-ə bölünür. Məsələn, 102 ədədi 3-ə bölünür. Niyə? Çünki rəqəmləri cəmləyirəm, 3-ə bölünür. Və yaxud da 549 ədədi 3-ə rahatlıqla bölünür. Və yaxud da 834 ədədi rahatlıqla 3-ə bölünür. Yeri gəlmişsə sizə qısa bir qeyd edim. Əgər indi burada 834 üç rəqəmlərlə də, yəni bunu toplamaq rahatdır. Mən indicənə tutaq sual verirəm. 123 məsəl 6 6972. Soruşuram, məsəl bu ədəd 3-ə bölünürmü? Sualı sənə gələrsə, sən bunu oturub birbaşa hər zaman toplamaq məcburiyyətində deyilsən. Bax necə edə bilərsən, daha rahat yol. Əgər bu ədədi təşkil edən rəqəmlərdən 3-ün qatı əmələ gəlirsə problem yoxdur. Necə? Bax belə. Məsələn, burdakı 3 üç, artıq 3-ə bölünür. Bir də bunu cəmləyib toplamağa ehtiyac yoxdur. 6 3-ə bölünürmü? Bəli, 3-ə bölünür. Problem yoxdur. 9 3-ə bölünürmü? Bəli, bölünür. Bəs o birləri nəyin edirsənsə bax deyirəm. Məsələn, 7 ilə 2-nin cəmi nəyin edir? 9 elədimi? Demək. demək bu da 3-ə bölünür. Və ya da 10 kəradır, bu 2 ədəd, iki rəqəmli ədəd. Bu da 3-ə bölünürmü? Bəli, 3-ə bölünür. Demək bu ədəd rahatlıqla 3-ə bölünür deyə bilərsən. Yəni illə məcbur değilsən bunu hər zaman cəmləmək. Məsələn burdakı kimi. Mən bu 9 3-ə bölünür. Hə, deyək ki, toplamaq istəmirsən də. 5 ilə 4-ün cəmi də 9 eləyir, bu da 3-ə bölünür. Dolayısıyla bax belə də eləyə bilərik. Və ya uxtdakı 3-lə 4 və ya uxt da bunu necə toplaya bilərsən? 8-lə 3-ün 11 15 belə də toplaya bilər. Yəni bu kiçik ədəddə hani problem olmur da. Yəni böyük ədəddə oturub bir-bir toplayacaq halın yoxdur. Məsələn, deyək ikinci sənə sual versəm 47 3352 bu da 1 olsun. Sənə soruşuram ki, bu ədəd 3-ə bölünürmü? Sualı gələrsə, bax deyirsən, bu 3 çıxdı, getdi. Sonra nə edə bilərsən? Qruplaşdıra bilərik. 4 ilə 5 9 eləyir. Bu da getdi. 7 ilə 2 bu da 9 elədir. Bu da getdi. Burada nə qaldı? 1. Demək, 3-ə tam bölünmür. Hə. Qalıq neçə qalır? Sorsam, deyirsən ki, qalığım da 1-ə bərabərdir. Necə ki 503 ədədində 3-ə bölünür? Xeyr. Burdan qalıq neçə qalır? Neçə qalır? 2. Necə tapdım? Deyirsənsə göstərəm. 8 elədir. 8-i böldüm 3-ə. 2 dəfə düşdü. 6, qalığım 2 qaldı. Qalıq 2 qalır burada. Yəni bu qaydanı yadınızda saxlayın ki sə daha faydalı olsun. Böyük ədədləri cəmləyəndə oturub bir-bir, məsələn, test topusunda var belə böyük rəqəm. Uşaq bir-bir topluyur. O da ki, vaxt ikisidir sürət e, əlbəttə ki. Növbəti bir belə bir sual sizə verilərsə, 3x 41, yəni 4 rəqəmli bir ədəddir. Düzdürmü? Deyirəm ki, bu ədədin 3-ə bölünməsi üçün x-in mümkün qiymətlərini tap. Deməyisən rəqəmlərini cəmləyirsən, elədi necə? 8 üstə gəlsin x, yəni 3 üstünə 4 7, 7 üstünə 1 8 üstə gəlir x. Bu x-in yerinə indi elə rəqəmlər qoymalıyam ki, cəmləyəndə 3-ə bölünsün. Bax, biri 1-dir. Düzdürmü? 8 üstünə 1 gələcəm 9. Digərində bax rahat yolunu deyim. Bir ədədi tapandan sonra digəri 3-ün qatlarını onun üzərinə gəlirsən. Yəni 1-in üstünə 3 gələcəm 4, 4-ün üstünə 3 gələcəm 7. 7-nin üstünə 3 gələndə Gəlmirsən. Niyə? Çünki rəqəm bura qoymalıyam axı. Burada 10 olacaq. 10 da artıq rəqəm yox. İki rəqəmli ədəd olacaq. Aydın oldumu? Niyə 3 gəlirəm? Çünki 3-ə bölünməni soruşur. Sabah 4-ə bölünmə deyəndə üstünə 4 düşəcərsən. 5-ə bölünmə 5-5 gəlib taparsan. Əlqələ soruşurdu x-in mümkün qiymətlərinin sayını tapıb 3 dənədir. Hə, bu 3-ə bölünmə də deyə bilərsən ki, bax, az öncə dediyim kimi. Axı niyə də niyə rəqəmlərinin cəmini 3-ə bölünməsi şərtlidir. Elə mən burada rahat tapa bilərdim da. Sonuna baxım. Bilim ki bu 3-ə bölünür, yoxsa yox. Dədim ki, niyəsinin cavabı məndə. Bax, bunu da ABS 3 rəqəmli ədəd şəklində yazsam və sənə desəm gəl bunu aç. Gəl hətta bərabər açaq. Şübhəsiz məndən bərabər bunlara eləyin. 100A + 10B + 1C. -si. Düzdürmü? Sonra deyirəm, ki, bax dostum, bunu belə yazaq. 99A + A üstə gəlsin 10B-ni də 9B üstə gəlsin B üstə gəlsin C şəklində rahatlıqla yaza bilərik və bunu heç kim də bizə niyə belə yazdın deyə bilməz. Sonuçda eynidir də, cəm eynidir. Sonra da 9-un qatlarını bir yerə yazsaq, yəni 99A üstə gəlsin 9B, geriyə nə qaldı? üstə gəlsin A üstə gəlsin B üstə gəlsin C. Bax indi. Az öncə dediyim kimi bu 99 a 3-ə bölünürmü? Bəli, niyə? Çünki 3-ün miqatıdır. 9b 3-ə bölünürmü? Bəli, çünki 3-ün miqatıdır. Gəldik, bax burada bu ABC ədədi, rəqəmlərinin cəmi oldu ki, bu həmin ABC-dir. Məs bu da 3-ə bölünərsə, bu ikisi 2-yə, iki, daha doğrusu 3-ə bölündüm, bölündü də. Həll bu ABC cəmi də 3-ə bölünərsə, ədəd o zaman 3-ə bölünür. Dolayısıyla qaydanı biz sübut dedi. Az öncə dediyim kimi isbat etmiş olduq. Məs buradan qaynaqlanır. Verdiyimiz qayda səbəbi buradır. Qaynaqlandığı hissə buradır. Gördüyünüz kimi əgər a + b + c də 3-ə bölünərsə, o zaman deyirəm bu abc ədədi 3-ə tam bölünür. Keçək indi 4-ə bölmə əlamətinə. 4-ə bölmə əlaməti. Əgər ki bir ədədin son 2 rəqəmi 0-la bitmişsə və ya da son 2 rəqəm 4-ə bölünən bir ədəddirsə, rahatlıqla deyə bilərsən ki, bu ədəd 4-ə bölünür. Məsələn, 1112 ədədi 4-ə bölündüyünə ümidvaram. Niyə? Çünki son 2 rəqəm 4-ə bölünür. Ona görə və yaxud da 5800 ədədi 4-ə bölünür. Niyə? Çünki son 2 rəqəm 0-la bitmiş qaydada yazdığım kimi. 372 ədədi də 4-ə bölünür. Çünki son iki rəqəmdəki 72 ədədi özü 4-ə bölünür. Ona görə bu qənaətə gəlirəm ki, 372 də 4-ə bölünür. 422 ədədi bəs 4-ə bölünürmü? Xeyr. Çünki son iki rəqəm 22-dir. 22, 22 4-ə bölünmür. Bəs qalıq nəça qalır burada? 20 olsaydı bölünərdi 22 -di. təəssüf ki. Demək, qalığım da nə qalacaq burada? 2-yə bərabər olacaq. Digər bölmə məlamətində sizə qeyd etdim ki, düşünə bilərsən, axı niyə 4-ə bölmə məlamətində son iki rəqəm 4-ə bölünməlidir? Deyirsənsə, izahatını verim. Bax, ABS üç rəqəmli bir ədəddir. İllahımı üç rəqəmlə də düzərinə göstərirəm həmişə. Düşünməyin, yəni bu dörd rəqəmli də ola bilər, beş rəqəmli də olur. Problem yoxdur. Mənə soruşur ki, tutaq bu ABS ədədi 4-ə bölünürmü? Sualı gələrsə, bax bunu onluq sistemində açsam 100A + Gens 10b + c. Düzdürmü? Mən deyirəm ki, bu 100a 4-ə bölünən bir ədəddir. Çünki 100 4-ün bir qatıdır. Qaldı bu 10b + c. Bu 10b + c-ni mən bu formada yaza bilməzmiyam? Yəni bc. Yəni bunun açılışını açdıysam necə açacaqsan? 10b + c. Dolayısıyla bu formada yazdım. Və bu 100-ı da təkrar qarşıya aşağıya yazsaq 100a + bc. Yəni bu ABS ədədi dolayısı ilə bu formada yaza bilərəm də. Mən bu bundan öncəki videomda ədədlərin onluq sayı sistemi haqqında onluq sayı sistemdə yazılışı barəsində video dərs çəkmişəm. Ümidvaram ki, hər şey xatirinizdə qalıb. Yəni 100-ə dediyim kimi 4-ə bölünür. Qaldı bizə problem yarada biləcək 4-ə bölünməsi üçün bu son 2 rəqəm BC ədədi. Bu da əgər 4-ə bölünərsə, demək ki, bu ABS üç rəqəmli ədəd də 4-ə bölünər. Gördünüz kimi dolayısıyla qaydanı sübut eləmiş olduq. Yəni bizə problem yarada bilən isə bunun son 2 rəqəmi olmalıdır. Mütləq 4-ə bölünsün. Bunu bildik. 5-ə bölmə əlaməti, 5-ə bölmə əlaməti, 2-yə bölmə əlaməti kimi son, sonu 0 və yaxud da 5-lə mütləq bitməlidir. Bunu da açılış formasında yazsaq olacaq 100a + 10b + c. 100a 5-ə bölünəcək, 5-in qatıdır 10b 5-ə bölünəcək. Qalır burada c. Bu c də mütləq ya 0-la bitməlidir ya da 5-lə. Yəni dolayısıyla belə olmalıdır: ab ya 5 ya da ab 0. Yəni belə olarsa ədəd rahatlıqla 5-ə bölünür. Və əlavə məlumat olaraq onu sizə deyim ki, tutaq ki 536x 4 rəqəmli hər hansı bir ədəddir. Bu ədəd 5-ə bölünməs bölünürsə x nə ola bilər? Ya bilərsən ki 536 ya 0 və yaxud da ki 5365. Yəni 5365. Düzdürmü? Bəz də mənə desək bax sualı belə qoyuram təkrar. Bu 4 rəqəmli bu ədəd 5-ə bölündəndə qalıqda 1 alınır. Bu ədədi tapın deyirsə. Qalıqda 1 alınırsa ya bu 5361 olacaq, düzdürmü? Və yaxud da ki beş, bunun üstünə beş gələ bilərik, belə düşünə bilərsən və yaxud da ki, bu beşi də axı qalıqda bir almaq üçün 5366 ola bilər. Qalıqda 2 desəydi 5362 olardı, digər də olacaqdı 5367. Bunlar niyə deyirəm? Çünki birazdan onlara aid bolacaq misallar həll edəcəyik ki, artıq bu haqqında fikriniz beyninizdə formalaşsın. Davam edək növbəti bölməyə əlamətlərinə. 6-ya bölmə əlaməti. Əgər ki ədəd eyni anda həm 2-yə, həm də 3-ə bölünərsə, dolayısıyla bu ədəd 6-ya bölünəcək. Və yoxda başqacür desək, rəqəmlərinin cəmi 3-ə bölünən istənilən cüt ədəd həm də 6-ya bölünür. Yəni bu nə deməkdir? Əgər ki yəni, mənə ədədlər təklif olunarsa və onlardan hansının 6-ya bölündüyü soruşularsa, ilk görəcəyin iş ilk addımın cüt ədədlər olmalıdır. Yəni elə cüt ədəd olmalıdır ki, həm də rəqəmlərinin cəmi də topluyanda 3-ə bölünsün. Məsələn, deyək ki, mənə soruşulur ki, aşağıdakılardan hansı 3-ə bölünür? Məsələn, bir-kərə 1107 cüt ədəddirmi? Xeyr. Yəni bu 3-ə bölünsə nə olar, bölünməsə nə olar? Ki sonu cüt deyil. Bu getdi. 768, aha, cütdür, super. Yəni 2-yə bölünəcək artıq. 2 işimi həll etdi, qaldı 3. Rəqəmlərini də topluyuram. Nəticə eləyəcək? 21, 13 üstə 8, 21. Demək 3-ə də bölünür. Super. Demək bu ədəd dolayısıyla 6-ya bölünür. 326 cütdü. Super. 2-yə bölmə məsələsini həll elədim. Baxam 3-ə də bölünürmü? Toplayıram rəqəmlərinin cəmi 5, 5 üstə 6 11. Xeyr. Çox təəssüf ki, cüt olsa da 3-ə bölmür. Yəni hər cüt ədəd də 6-ya bölünmür. Şübhəsizdir ki, o cüt ədəd olmalı ki, rəqəmlərinin cəmi 3-ə bölünsün. Bu da getdi. 420 rahatlıqla bilirik ki, 6-ya bölünür, çünki həm cütdür, həm də rəqəmlərinin cəmi 3-ə bölünür. Deyim, bax, tutaq ki, bizə soruşulsa 731 26a. Bax, bu hər hansı bir beş rəqəmli ədəddir. Və mənə təklif olunur, təklif olunur ki, a-nın hansı qiymətində bu ədəd 6-ya tam bölünür və ya da a-nın mümkün qiymətlərinin hasilinin cəmi və sonraki işlərdir. Demək nə edirik? Ədədin 6-ya bölünməsi üçün bir kərə bunun sonu nə olmalıdı? Cüt. Ya 0 olmalıdı, ya 2 olmalıdı, ya 4, ya 6, ya da 8. İndi hansı cüt olacaq onu 3 təyin eləyəcək. Ona görə də bura qədər rəqəmlərinin zəminin topluyuram. Neçə elir? 10 üstəgəl 3 13 19 dolayısıyla bu oldu 19 üstəgəsin a. Yəni bu a elə cüt ədəd yazmalıyam ki, həm də rəqəmlərinin cəmi 3-ə bölünsün. 19-un üstünə 0 gəldi, 19 eləyir. 19-u 3-ə bölünürmü? Yox. 19-un üstünə 2 gəldi, 21 mükəmməl. Deməli ədədim biri oldu belə 7 3 1 2 6 2. Həqiqətən cüt, onsuz onu bilirik, həm də elə cüt ki, rəqəmlərinin cəmi də 3-ə bölünür. Yəni 1 oldu 2. 19-su ilə 4, 23 bölünürmü? Getdi. 19-su ilə 6, 25 bölündürmü 3-ə? Xeyr. 19-su ilə 8, 27 mükəmməl. Yəni ədəd də forma olaraq bu formada oldu. 7 3 1 2 6 8. Həm cütdü, onsuz da onu bilirdi, cüt olmalıdı, həm də elə cütdü ki, rəqəmlərini topladım. 6 3-ə bölündü. Dolayısıyla həmin ədəd 6-ya bölündü. Yəni daha çətinlərini biz sonrakı mərhələdə eləyəcəyik. İlkin olaraq mövzunu qaydanı izah edirəm. Keçə 7-yə bölmə əlaməti ki, 7-yə bölmə əlaməti deyim kitablarında vəsaitlərində yoxdur. Heç lazım da olmur, amma həvəskarlar var ki, axtarır statistika vəsaitləri. Bütün hər şeyi bilmək istəyirsə, o zaman diqqəti məndə dost. Nə də 7-yə bölmə əlaməti. Gördünüz kimi E burada yazı olaraq ola bilər, anlamayasan amma rahat yol var. Hər hansı 4 rəqəmli ədəddir. Deyir ki, bu 4 rəqəmli ədədin son təkrliklər mərtəbəsindəki olan ədədi 5-ə vur sonra baxın, ədədlə göstərəm də sizə, daha anlaşılan olsun. Məsələn, 2468 ədədi, düzdürmü? Baxın, burdan geniş yazıram, diqqətlə baxın. 2468 ədədi adam mənə deyir 7-yə bölünür yoxsa yox. Qaydaya görə deyir son rəqəmini, bax bu 8-i vuracağam 5-ə. Bax oldu 246. Vuracağam 5-ə, 8-i vuracağam 5-ə, toplayacağam. Bax həqiqətən burada belədir. 4 rəqəmli ədəd ABC qaldı. D-ni 5-ə vuracağam, 5D-nə toplayıram. Nə qaldı burada? Qaldı 246 + 40. Cəmi nəniyəcək? 286. Biz yazımda 286. 286 7-yə bölmürsə yenə eyni prosesi eləyəcəm. Bunu digər qələmlə yazaq. Yəni 28-i üstünə bu sonu 6-nı vuracağam 5-ə. Olacaq 30. 28-in üstünə də 30 gələcəm eləyəcəyik nəçə? 58. 58 7-yə bölünürmü? Xeyr. Demək, dolayısıyla 2468 ədədi də 7-yə bölmür. Məsələn 4312-yə baxaq. Gördünüz kimi 4312. 4312 ədədi. Baxaq bölünür mü 7-yə? Bax 431-i bu 2-ni 5-ə vuracam, eləyəcək 10. Bax hətta belə yazım da belə. 10. Eləyəs və cəmliyəcəm, eləyəcək 441. Düzdürmü? 441 yenə bilmirəm 5-ə bölünür yoxsa yox. Nəyə yazacam? Yenə bu 1-i vuracam 5-ə eləyəcək 44 üstə gəlsin 1-i də 5-ə vurdum eləyəcək 5. Elədir cəm nə isə 49. Aha 49 7-yə bölünür. Nə gözəl. Dolayısıyla demək bu ədəd 7-yə bölünür. Məsələn 371 ədədi onu da burada göstərək də yəqin yerləşəcək. Təkliklərindəki 1-i vuracağam 5-ə 37 eləyəcək. 37 üstə gələcəm 1-i 5-ə vurandan sonra nə edəcəyik deyək ki 5-ə vurdum 5. Aha 42 elədir, düzdürmü? 42 7-yə bölünürmü? Bəli, dolayısıyla demək 371 ədədi də 7-yə bölünür. Məncə maraqlı qaydadır, öyrənməyə dəyər. Davam edirik 8-ə bölmə əlaməti ilə. Nədir 8-ə bölmə əlaməti? Əgər sənə bir ədəd təklif olunacaq və sənə soruşulacaqsa, bu ədəd 8-ə bölünür ya yox, sən görəcəyin iş bundan ibarət olacaq. Ədədin son 3 rəqəminə baxacaqsan. Əgər ki son 3 rəqəm 3 sıfırla bitibsə, necə ki 12000 ədədində. Bax görsən son üçünə baxıraq. Son üç rəqəm 3 sıfırla bitibsə, rahatlıqla deyə bilərsən bu ədəd 3-ə bölünür. Və yaxud da ki son üç rəqəm 8-in qatı və yaxud da 8-ə bölünə bilən ədəddirsə, dolayısıyla həmin ədəd 8-ə bölünür deməkdir. Aydın oldu? Bax hətta bunu bölək də siz üçün. 5128 ədədi baxaq. Həqiqətən 8-ə bölünürmü? Yox, qalıq qalır. E 51-in də 8, 6 dəfə 8-im, 48. 11-dən 8 çıxdıq 3. 2 düşdü aşağı 32. 4 dəfə oldu, düzdürmü? Bu bitdi. 8 düşdü aşağı 8. 641 həqiqətən də 5128 ədədi 8-ə rahatlıqla bölünür. Dolayısıyla göstərmiş olduq. Siz mən düşündüyümə görə 8-ə bölmək əlaməti çox vacib əlamətlərdən deyil, buna aid misal nümunələri də çox azdır. Amma olsun, yenə də var. Bilməyinizdə fayda var. Keçəyi 9-a bölmə əlaməti nədir? 9-a bölmə əlaməti. Eyni ilə 3-ə bölmə əlaməti kimi. Hətta bunlar bir-birinə qardaşdır deyə deyə bilərik. 9 3-ün böyük qardaşı. Yəni 9-a bölünən istənilən ədəd dolayısı ilə 3-ə də bölünür. Amma 3-ə bölünən istənilən ədəd 9-a bölünmür. 9-a bölmədə də dedik kimi, dediyimiz kimi rəqəmlərinin cəminə baxırsan. Rəqəmlərinin cəmi 9-a bölünür. Rəqəmlərinin cəmi nə şey eləyir? 9 üstə gəl 9 18. Bax bu da 9-a bölünür, bu da 9-a bölünür. Bu. Nə deyir? Cəmlini toplayaq. Bax 9 + 12. Elədi 21. 21 + 5 26. 26 9-a bölünürmü? Xeyr. Bəs qalıq nə qalır deyirsə, bax 26-nı böləcəm 9-a. Neçə dəfə düşə? 3 dəfə düşməyəcək, 2 dəfə düşəcək. 18. Burdan da qalıq qalacaq 7 də doğrusu neçə qaldı? 8. Burdan da qalıq 8 qalacaq. Az öncə 3-ə bölmədə mən demişdim. İndi burda oturub sabah mənə böyük ədəd veriləcək. Məsələn, məsələn. Deyək 234 olsun, 545 olsun, 67 olsun və sairə ilə xır. Məsələn, soruşur bu ədəd 9-a bölünür ya yox? Bunu götürüb bir-bir toplayacaq halımız yoxdur, vaxtımız yoxdur. Vaxt qiymətlidir, dostlar. Ney niyə? Baxırıq, əgər içində 9-un qatı varsa, üstünə xətt çəkirik və ya həm də iki cəmindən 9 əmələ gəlsə, üstünə xətt çəkirik. Məsələn bax, görürəm burada 2 ilə 7, neyin edir? 9 eləyir, getdi. Və ya 4 ilə 5, neyin edir? 9 eləyir, getdi. 4 ilə 5 neyin edir? 9 eləyir, getdi. 3 ilə 6 9 eləyir, getdi də. Bəli, dolayısıyla ədəd 9-a bölünür. Gördünüz ki, necə rahat tapdıq. Yoxsa bu boyda də ədədləri toplamaq həddindən artıq problem olacaqdı. Məsələn, burada təkrar birdə bu gözlə baxaq. 5 ilə 4 9 elədir, düzdür? Getdi. 6 ilə 3 də 9 elədir, getdi. Demək, ədəd 9-a bölünür. Burada baxaq. Bu elədir 9, düzdür? Bu da elədir 9, düzdür? Qalıqda nə qaldı? 8. Həm qalığı rahatlıqla tapa bilərik, həm də işimizi daha sürətli görməyə bizə yardımçı olur. Yəni bunları mütləq öz xatirinizdə saxlayın. Ədədin də niyə 9-a bölündüyünü bilmək istəyirsənsə, bunu da az öncə 3-ə bölmə əlaməti kimidir. Orda son ABC qalacaq ki, bir də göstərib vaxt itdirmək istəmirəm. Orda da görəcəksən ki, ədədin rəqəmi çünki 99 9-un qatıdır, 9 da yenə 9-un qatıdır. Orda qalacaq ABC2. Bu da mütləq yenə də rəqəmləri toplayıb tapmalıyam ki, ədəd 9-a bölünür, yoxsa yox. Keçək növbəti 10 və 11-ə. 10-a bölmə əlaməti ilə davam edək. 10-a bölmə əlaməti ki, əlamət kimi ədədin birbaşa sonu səni maraqlandırmalıdır. Əgər ki sonu 0-la bitmişsə, demək ədəd 10-a bölünür. Necə ki 1540 ədədi 10-a bölündüyünü rahatlıqla görürük və yaxud da 1400 ədədi 10-a rahatlıqla bölündüyünü görəcəyik. Amma 376 ədədi təəssüf ki 10-a bölünmür. Amma qalıq burada nə qalır? Qalğımın 6-ya bərabər olduğunu rahatlıqla görərik. Bunu da isbat etmiş olsaq, məsələn, ABC hər hansı bir üç rəqəmli ədəddir. Bunu onluq sistemində açsam 100A + 10B + C olduğunu rahatlıqla görəcəksiniz, düzdürmü? 100A-nın 10-a bölündüyünü bilirəm, çünki onun qatıdır. 10B də 10-a bölünəcək. Bu C sondakisidir. Bunun 10-a bölünməsi üçün mütləq 0-la bitməlidir, çünki bunun hər bir rəqəmi də sonu 0 rəqəmi ilə olmalı. Dolayısıyla bu formada olmalıdır. AB0. Baxın, hər hansı üç rəqəmli ədəddə sonu 0-la bitmiş üç rəqəmli ədəddir. Bunu hətta İrəli gedib ona da bölsək, buna aid misallar bəzən kəsrlərdə olur. Sıfırları ixtisar gedəcəklə qalacaq hər hansı iki rəqəmli ədəd. Məsələn, 130 bölünsün 10. Sıfırlarım gedəcək, 13 qalacaq, həmin o iki rəqəmli ədəddir. Keçək 10-a bölmə əlaməti, 11-ə bölmə əlaməti köhnə riyaziyyat vəsaitlərində bu aqda məlumatlar da var. Nədir? Burda tərif olaraq yazmışam. İstəyirsiniz bu özünüz bunu e, belə deyək də xatirinizdə saxlayın, belə də rahat ola bilər. Digər alternativ yolunda Mən sizə deyim. Deməy, məsələn sizə ədəd verilibsə, məsələn 1331 ədədi və yaxud da bu digər ədədlərin 11-ə bölünüb bölünmədiyini soruşularsa, görəcəyin iş sağdan başlayaraq altına xətt çəkərək deyirəm. Sağdan başlayaraq müsbət, mənfi, müsbət, mənfi deyə yazırıq. Məsələn buna müsbət yazıram, digəri mənfi olur. Digəri birinə müsbət, digərinə mənfi. Düzdürmü? Bunları da bir dənə yazaq, sonra niyəsini deyəcəm sağdan başladım müsbət, mənfi, müsbət, mənfi, müsbət, mənfi. Və ya o da buna da deyək, müsbət, 4-ün altı mənfi. Müsbət, mənfi, müsbət, mənfi. Belə yazandan sonra deyirsiz nə edək? Belə yazandan sonra əgər müsbət müsbətlərin cəmi ilə mənfilərin cəmi bir-birinə bərabər olarsa və ya o da müsbətlərin cəmi ilə mənfilərin cəminin fərqi 0-a bərabər olarsa, demək o ədəd 11-ə bölünür. Məsələn, müsbətlərin cəmini neylir burada? 1 + 3 müsbətinin cəmi. Bərabər olarsa, mənfilərin cəmi. Bax, mənfi bu 3, burada -1. 3 + 1 bərabər oldumu? Demək bu ədəd 11-ə bölünür. Yəni 1331 ədədinin 11-ə rahatlıqla bölündüyünü görə bilərik. Və yoxda dediyim kimi, əgər müsbətlərin cəmi ilə mənfilərin cəminin fərqi, yəni eyni bunları bir-birindən çıxsam sıfır eləyirsə də, o zaman da 11-ə bölünür. Kimə necə rahatdırsa. Məsələn, burada yoxlayaq. Müsbətləri yazaq. 1, digəri üstə gəlsin 3, üstə gəlsin 2. Düzdürmü? Müsbətləri yazdım. Bərabər olarsa mənfilərin cəminə 2, digər mənfim 3, digər mənfim 1. Bunu nədir? 6. Budu da elədir 6. Demək, bir-birinə bərabər oldumu? Deməli bu 6 rəqəmli ədədi 11-ə rahatlıqla bölündüyünü görə bilərik. Və yaxud da bu ədədə baxaq. Məsələn, 7 ^ 8 + 4 bərabər olarsa mənfi yerdə dayananların cəminə 4 ^ 8 + 5. Burada nəniyəcəyik? 15 burada olacaq, 19 burada nəniyəcək? 4 8 12 17. Təəssüf ki, bu ədəd 11-ə bölünmür. Cəmələr bir-birinə bərabər olmalı idi. Hə, bölünmürsə də burada qalığı nə olmalıdı sizcə? Bu neçə olsaydı bir-birinə bərabər olardı? 17 olsaydı. Təəssüf ki, 19. Deməli, burdan qalığım da nəyə bərabər olacaq? 2-yə bərabər olduğunu unutmayın. Buna aid hətta belə bir sizə başqa bir sual verim. Məsələn, məsələn deyir ki 16a 3 ədədinin 11-ə bölündüyünü bilərək a-nı tap. Deyir ki bu ədəd 11-ə qalıqsız bölünürsə a nəyə bərabərdir? Bax müsbət, mənfi, müsbət, mənfi yazdık. Müsbətlərin cəmi 3+6, mənfilərin cəmi bərabər olarsa 1+a-ya bərabər olarsa, demək o zaman bu ədəd 11-ə bölünür. Bu 9-dur. Bunun da 9, 9 olması üçün a nəyə bərabər olmalıdı? Bəli, 8-ə bərabərlmiş məğer a bərabərdir 8-ə. Bax, belə bir maraqlı qaydası var. Və eyni zamanda dediyim kimi, burada əslində belə yazmışam. Tək sırada dayananlarla, tək sırada bax budur da, bu tək sırada budur, sonra tək sırada budur. Cüt sırada isə deyək ki, bunlar aynan bir. Necə rahatdır. Mən müsbət mənfi, müsbət mənfi deyəsə önərirəm, tövsiyə edirəm, amma sizə qalıb sizin necə uyğun, necə anlamağınız rahatsa, o cür nə də həll edə bilərsiniz. Toplamda istəmay 12-yə bölmək əlaməti. Əgər ki ədəd eyni anda həm 3-ə, həm 4-ə bölünürsə, dolayısıyla ədəd 12-yə bölünür. Fikir versəniz, burada 25-dən başqa digər bütün ədədlər məs 2-yə də eyni anda bölünəndən sonra məs deyək ki 18-ə bölmək. Eyni anda həm 2-yə bölünədəm, 9-a və ya hətta 20, eyni anda həm 4-ə, həm 5-ə. Burada siz düşünə bilərsiniz ki, məsələn 12-yə bölmə əlamətində ədəd həm 3-ə, həm 4-ə bölünür. Məs olmazmıdır həm 2-yə bölünsün həm 6-ya və ya oxta ki 18 də həm 3-ə bölünsün həm 6-ya. Xeyr, olmaz. Niyəsi də ondan ibarət ki bu iki ədəd məs aralarında qarşılıqlı sadə olmalıdır. Qarşılıqlı sadə olmalıdır mütləq. Əks halda qayda olmayacaq. Məsələn 18-i 3 6 olmaz. 20-ni 2 həm 2-yə həm 10-a bölünsün olmaz səbəbi də dediyim kimi niyə? Çünki qarşılıqlı sadə ədədlər olmalıdı. Bitək bu 30-da bunu 5 vur eyni anda həm 5-i həm 6-ya bölünə də bilsəydi 30-a bölünə bilərdi. Problemi yoxdur. Burda niyə 3 10 seçirik? Çünki 6-ya bölmə özünün də ayrıca bir qaydası var. Eyni anda paralel həm 2-yə bölməlidir, həm 3-ə. Ona görə 3 dənə ədədin fikrini çəkməkdən səadə olacağı ilə desək, eyni anda həm 3 həm 10-a bölmənin bu qaydada yazsaq daha rahatlıqla 30-a bölməni tapırıq. Burada əsas xatirinizdə saxlayın 12-yə bölməni, 15-ə bölməni, 18-ə, 20-yə. Burada yazdıqlar məsələn 25-i xüsusi, 36 olsun, 45 olsun, 30 olsun və s. və s. İstirəm belə bir sizlərə tapşırıq olaraq verim ki, növbəti video dərsimdə bunların bunlar və digər yazmadığım, burada olmayan bir çox misalların həllini bərabər həll edəcəyəm sizə. Bunları hələlik ilkin olaraq evə tapşdığı olaraq veririk. Bunun üstündə xətt yazılış qaydasına görə olmalıdır. Məsələn, ədədi 4-ə qalıqsız bölünürsə a-nın mümkün qiymətlərinin cəmini tap. Məsələn, bu ədəd 6-ya tam bölündüyünü bilərək x y ən az neçədir? Cavabını da yətdə burada düşüb 6. Və ya hələ ədəd 12-yə bölünməsindən alınan qalıq 9 isə x-in ala biləcəyi qiymətlərin cəmlini tapın və yaxud da burada gördünüz kimi bunları sizə evə tapşırıq kimi verirəm. Bunların üstündə xətlərini də çəkin. Növbəti video dərsimdə bölmə əlamətlərinə aid misal nümunələri ilə həm bu misallar, həm də maraqlı misallar olacaq ki, qarşınıza çıxanda çətinlik çəkməyiniz. Belə özünüzü qoruyun, özünüzə baxın. İnşallah növbəti video dərslərdə, yəni yaxınlarda ümid edək ki, görüşəcəyik. Hələlik